Klassik mətbəx hər zaman dəbdədir. Bəs düzgün klassik mətbəx mebellərini sifariş vermək üçün siz hansı məlumatlara sahib olmalısınız? Klassik mətbəxlərdən söhbət apardığımız zaman ilk öncə hər birimiz dəqiq başa düşməliyik ki, klassik mətbəxlərdə ən vacib xüsusiyyətlərdən biri düzgün qoyulmuş proporsiyalar, düzgün qoyulmuş dizayn elementləridir. Çox vacibdir ki, klassik mətbəxlərin dizaynında yemək bişirmə yerindən proporsiyanı düzgün seçəsən. Əgər digər stillərdə, məsələn modernində, high-tech-də və yaxud kontura-da mətbəx dizaynı bir küncdən başlayırsa, klassik mətbəxlərdə mükəmməl mətbəx yaratmaq üçün siz yemək bişirmə yerinə diqqət etməlisiniz. Yəni ki, klassik mətbəxlərdə ümumi dolabların proporsiyası, ümumi dolabların ölçüləri çox önəmlidir. Klassika daim səliqəni, ciddiliyi, ahəngi sevir. Məhz buna görə də düzgün dolabların ölçüləri, hündür dolablar, adətən gizli tavan, bunlar hamısı klassik mebeldə önəmlidir. Gizli tavan demişkən, gizli aspirator demişkən, çox diqqət etmək lazımdır ki, klassik mətbəxlərdə texnikalar ümumi dizayn interyerlə bir ahəng daşısın. Əgər siz diqqət yetirsəniz, bir çox xarici, bir çox brend texnika satan şirkətlər klassik mətbəx mebelləri üçün özəl kolleksiyalar yaradırlar. Niyə ümumiyyətlə klassik mətbəxlərin dizaynı bu istiqamətdə gedir? Mətbəx mebelində göründüyü kimi, mətbəxin aspirator zonası tamamilə dolab formasında gizlədilmişdir. Bu, ona görə vacibdir ki, klassik mətbəxlərdə texnika daha əvvəl dediyimiz kimi minimum vizual olaraq, görüntü olaraq görünməməlidir. Klassik mətbəxlərdə qiymətə təsir edən əsas faktor, klassik mətbəxin dəyərini qaldıran birinci elementlərdən biri ornamentlərdir. Klassika əl işləri ilə, klassika ornamentlərlə, klassika xüsusi zərlərlə, zərcibatlarla daha mükəmməl, daha şahanə görünür. Amma buna baxmayaraq, müasir dövrdə sizin büdcənizə qənaət etmək üçün və yaxud daha ki, ümumi keyfiyyəti saxlayaraq, klassik mebelin gözəlliyini saxlayaraq, daha münasib qiymətli mətbəxlər sifariş vermək üçün çalışmaq lazımdır ki, mətbəxin ornamenti daha qalın olmayan və yaxud mətbəxin ornamentində xalis ağacdan deyil, hansısa bir MDF-lə boyanın sintezindən istifadə edilsin. Əlbəttə, biz hamımız bilirik ki, mükəmməl klassika xalis ağacın rənglənmə prosesi zamanı həyata keçirilir. Ancaq bir şeyi nəzərə almaq lazımdır ki, Azərbaycan şəraitində keyfiyyətli, klassik, ağacdan mətbəx mebelləri hazırlama son dərəcə və son dərəcə çətindir. Çünki bizdə ağacın qurudulma texnologiyası hələ tam olaraq oturmayıbdır. Bu nöqtəyi nəzərindən mən sizə bir İlkin Manafov olaraq mutfakçı şirkətinin təcrübəsindən yararlanaraq tövsiyə edirəm ki, klassik mətbəxlərin sifarişi zamanı ağac elementlərin rənglənməsindən çox təbii, ekoloji təmiz, keyfiyyətli MDF-dən istifadə edərək onu boyayan və yaxud müəyyən ornamentlərdən istifadə edərək daha çox MDF boyadan, daha az xalis ağacdan istifadə edəsiniz. Bu, həm ümumi büdcənin azalmasına, həm də sizin mətbəxinizin görkəminin çox az təsir edəcəkdir. Büdcəniz çox böyük təsir edəcəkdir. Klassik mətbəxlərin mükəmməl görünməsində ümumi interyerin əhəmiyyəti çox vacibdir. Yəni ki, əgər siz istəyirsinizsə ki, klassik mətbəxləriniz mükəmməl görünsün, sizin üçün çox önəmlidir ki, mətbəx olan otağın bütün elementləri klassik formada olsun. Məsəl üçün, klassik mətbəxdə masa və oturacaq çox önəmlidir. Klassik mətbəxdə çılçıraq, lüstr çox önəmlidir. Həmçinin diqqət etmək lazımdır ki, bu mən yenə də öz təcrübəmdən sizə danışıram, klassik mətbəxlər tavanı böyük, daha çox həyət evlərində daha mükəmməl ahənglər gətirir. Klassika böyüklüyü sevir, klassika hündürlüyü sevir, klassika havanın daha çoxluğunu sevir. Məhz buna görə də klassik mətbəxlər Avropada landhouse və yaxud həyət evlərində daha çox istifadə edilir. Bəs mənzillər də, müasir dövrdə klassik mətbəxlərin hansı elementlərindən istifadə etmək lazımdır? Bu çox uzun bir mövzudur və biz Neoklassika adında xüsusi bir video ilə öz bloqumuzda bunu sizə təqdim etmək istəyirik. Hələlik isə sizin diqqətinizə çatdırmaq istəyirəm ki, klassik mətbəxlərdə aşağıdakı vacib elementlər mütləqdir. Bunlar hansılardır? Birincisi,
Siz mütləq nəzərə almalısınız ki, klassik mətbəxlərin dolabı minimum 90 cm-dən yuxarı olmalıdır. Yəni, klassik mətbəxlərdə mətbəxin üst dolabının hündürlüyü minimum və minimum 90 olmalıdır. 90-dan az olduğu zaman sizin klassikanız öz möhtəşəmliyini itirəcəkdir. İkinci vacib element. Əgər siz istəyirsinizsə ki, klassikanız daha gözəl olsun, çalışın ki, ornamentlərdə, müəyyən bir dekorlarda çox da qənaətə getməyəsiniz. Bir də çox vacibdir ki, klassik mətbəxdə ümumi interyerin tonları daha pastel tonlar olsun. Rəngarəng, açıq-saçıq, bir növ rəngin özünün səsi olmamalıdır. Klassikada əsas elementi ahəng daşımalıdır. Bütün dizayn elementləri vahid stilə, vahid klassik istiqamətə tabi olmalıdır. Mən arzuluyuram ki, sizin klassik mətbəxiniz bu blokdan sonra daha da mükəmməl olacaqdır və siz bəlkə də mutfakçıdan almasanız belə bu blokdan sonra klassik mətbəx barədə fikirləriniz çoxalacaqdır. Çox sağ olun.